Gürcüstanın baş naziri İrakli Qobaxidze prezident Salome Zurabişvilini ölkəyə xəyanətdə ittiham edib. Belə ki, baş nazir çıxışı zamanı xanım dövlət başçısını satqın adlandırıb və hökumətin Zurabişvilinin xəyanətinə baxmayaraq ölkənin müstəqilliyini qoruyub saxlaya bildiyini iddia edib. Gürcüstan və onun müstəqilliyi hələ də ən çətin sınaqlarla qarşı-qarşıyadır. Bununla belə bugün Gürcü xalqı müstəqilliyin bərpasının ilk illərində olduğundan qat-qat təcrübəlidir və ölkə suverenliyinin, müstəqilliyinin keşiyində dayanan və milli maraqlarını qoruyan hökumət tərəfindən idarə olunur. Məhz xalqın və onun seçdiyi hökumətin birliyi və düzgün addımları bizə imkan verdi ki, ölkədəki mövcud təhlükələrə və çoxsaylı xəyanətlərə baxmayaraq, son 2 ildə sülhün qorunub saxlanılmasına nail olaq. Gürcüstan prezidentinin ölkəyə xəyanəti də bu kateqoriyaya daxildir. Məlumat üçün bildirək ki, Gürcüstan prezidenti Salome Zurabişvili Hakim Gürcü Arzusu Partiyasının təqdim etdiyi xarici təsirin şəffaflığı haqqında qanuna veto qoyub. Ölkə parlamentinin hüquq komitəsi isə prezidentin adı çəkilən qanuna veto qoymasının ləğv edilməsini təsdiqləyib. Məsələ mayın 28-də plenar iclasda müzakirəyə çıxarılacaq və həllini tapacaq.